Salam Əhmətli kanal izləyicilərimiz, Masazır qəsəbəsi Masazır kəndində məscidə yaxın məsafədə yerləşən yeni bir satışa çıxıb. Görürsən, belə bir dəhliz var. Burada tamamlanma işləri gedəcək. Dəhlizin keçərkən solda belə bir sanitar oxşarımız mövcuddur. Böyle bir mətbəximiz var. Böyle iki otaqlı mənzilimiz var. Cəhərkən sağ. Mənzil əşyalarla bir qədər verilir. Gördüyünüz kimi otaqda genişlik istiqamətləri çəkilib pol otaqdadır. Hörmətli kanal izləyicilərimiz, abunə olmağı unutmayın.